Bu il iqtisadi sahədə köklü islahatlar davam etdirilir. Bu islahatların nəticələrini biz görürük. Xüsusilə vergi və gömrük sistemində aparılan islahatlar böyük dəyişikliyə, müsbətə doğru dəyişikliklərə səbəb olur. İslahatlar davam etdirilməlidir və bu gün sahibkarları narahat edən, ictimaiyyəti narahat edən vergi və gömrük sahəsində işlərlə bağlı, məsələlərlə bağlı bütün lazım addımlar atılmalıdır ki, bu xoşagəlməz hallara son qoyulsun. Vergi orqanlarında da struktur və ciddi islahatlar aparılır. Bu barədə nazir məlumat verdi. Mən qeyd etməliyəm ki, bizim əsas vəzifəmiz kölgə iqtisadiyyatının aradan qaldırılmasıdır. Düzdür, heç bir ölkədə buna 100% nail olunmayıb. Hər bir ölkədə kölgə iqtisadiyyatı var, amma bunun dərəcəsi var. Azərbaycanda kölgə iqtisadiyyatının kəskin şəkildə azalması üçün çox ciddi addımlar atılır. Vergidən yayınma halları əvvəlki illərdə kütləvi xarakter daşıyırdı və bu əlbəttə ki, imkan vermirdi ki, biz tam gücü ilə öz potensialımızı işə salaq. Bu gün bu hallara son qoyulur və bütün dövlət orqanları vergi orqanlarına köməklik göstərməlidirlər. Müvafiq göstərişlər verilir. Vergidən yayınmaya son qoyulmalıdır. Həm iri, həm kiçik sahibkarlara bu aiddir. Sahibkarlar da bilməlidirlər ki, əgər onlar sahibkarlar kimi öz fəaliyyətini davam etdirmək istəyirlərsə, vergiləri tam ödəməlidirlər. Heç kimə heç bir güzəşt edilmir və edilməyəcək. Bilirəm ki, bəzi sahibkarlar bəzi dövlət məmurlarına arxalanırlar. O dövr artıq keçibdir. Heç kimə arxalanmasınlar. Və əgər hansısa bir dövlət məmuru sahibkarlara xüsusi şərait yaratmaq üçün qanunsuz əməllər edəcəksə, çox ciddi şəkildə cəzalandırılacaq. Bütün müvafiq qurumlara göstəriş verildi. İlk növbədə Vergilər Nazirliyinə heç nəyə baxmadan dövlət maraqlarını rəhbər tutaraq öz siyasətini aparmalıdır və bütün dövlət qurumları və o cümlədən sahibkarlar bu sahədə öz dəstəyini verməlidirlər. Dəstək verməyən isə cəzalandırılacaq. Uçot sisteminin yaradılması prioritet məsələlərdən biridir. Mən əvvəlki illərdə də bu məsələni dəfələrlə qoymuşdum. Ancaq əfsuslar olsun ki, uçot sisteminin yaradılmasına biz çata bilməmişik müəyyən səbəblərə görə. İndi bu sistem yaradılır. Qeyri-rəsmi məşğulluğun aradan qaldırılması üçün də əməli praktiki addımlar atılır. Hesab edirəm ki, vergilərin bu səviyyədə toplanması, nəzərə alsaq ki, əvvəlki illərdə çox böyük pozuntular olub bu sahədə. Hesab edirəm ki, vergilər orqanlarının çox fəal və məqsədyönlü fəaliyyəti nəticəsində biz 9 ayda buna nail ola bilmişik. Şəffaflıq vergi və gömrük orqanlarında tam təmin edilməlidir. Struktur islahatları davam etdirilməlidir. Korrupsiya, rüşvətxorluğa qarşı ən ciddi mübarizə aparılır və aparılacaqdır. Biznes mühitinin yaxşılaşdırılması üçün bu kompleks tədbirlər öz dəstəyini verəcək. Sağlam rəqabətin təmin edilməsi üçün indi şərait yaradılır. İnkişarçılığa qarşı mübarizə çox ciddi xarakter alıbdır. Və bir də demək istəyirəm ki, bütün aidiyyatı qurumlar, özəl və dövlət şirkətləri mənim sözlərimdən nəticə çıxartsınlar və vergi və gömrük sistemləri Azərbaycanda şəffaflığın nümunəsi olmalıdır. Və bu sahədə mən göstəriş vermişəm ki, Avropanın aparıcı dövlətlərinin təcrübəsi tam Azərbaycanda tətbiq edilməlidir. Bu istiqamətdə işlər gedir.